Orxan, əgər bax həmin o illərə qayıtsaydın, nəyi həyatında yeniləyərdin? Hansı addımı atmazdın? Həmin o illərə qayıtsaydım, mən həmişə deyirəm, özümdən gənclərə də tövsiyə verirəm. Evdə məsələn, öz övladlarımla da dərdləşəndə, mənim üç övladım var, üçü ilə də dost kimiyəm. İstər qız olsun, istər oğlanlar olsun, üçü ilə də oturub öz rəngində, öz xarakterinə uyğun dərdləşirəm. Mən həmişə onlara deyirəm ki, bax, elə yaşayın ki, məsələn, atan yaşına çatanda deməyin, kaş məktəbdə filan-filan olardı, kaş institutda filan-filan olardı. Kaşları, hunsuz da kaş olur insanın həyatında, amma çalışmaq lazımdır o kaşları biraz azaldasınız ki, gələcəkdə sizi incidməsin. Mən məsələn, 10 il, 15 il, 20 il bundan əvvələ qayıtsaydım, heç vaxt gənclikdə buraxdığım səhvləri buraxmazdım. Məsələn, məktəbi bitirəndən sonra buraxdığım səhvi buraxmazdım. Var da bir neçə səhvlər var ki, mən onlar haqqında danışım, keyfimizi bozmaq da istəmirəm. Onları eləməzdim, məsələn. Məsələn, deyə bilərsən indi, kaş mən sevməzdim. Yo, yaxşı ki, sevmişəm. Sevməsəm indi qalmazdım, mən ölüb getmişdim. Şairə mütləq lazımdır. Mütləq, mütləq. Sevgisiz, bir söz nətər, Aytəkin xanım. Ümumiyyətlə, iki nəfərin sevgisindən üçüncü nəfər doğulur dünyaya. Sevgisiz həyat yoxdur mənim üçün. Sevgi insanın gereği qəlbində olsun, ruhunda olsun, içində olsun. Adam var ki, çox məntiqsiz yaşayır. Nə sevgi bilir, nə həsrət bilir, nə azı bilir. İnsan, mən bir söz nətər adamam, Aytəkin xanım. Dərdim olan günü də bir söz necə yaşayıram, çalışım. Məsələn, xoşum gəlir o sözləri, deyir, dərdi də deyir, gələk çəkəsən ki, onun ləzzətini alasın. Onu başarmaq lazımdır həyatda. Yəni, mən çətin gündən nəticə çıxardan adamam. O dərd olsun, problem olsun, hay yıxılım, aşı. Mən dəfələrlə o həddə çatmışam ki, hamdolu Allaha mənim yerimə kim olsa yıxılardı, mı deyəmmişəm. Ayaq üstə durmam. Mən 87 təvəllüdəm, bu hamı bilir də yəni. Saçlarımı bana qapmaqdır, onlar boş yerə qalmayayım. Ancaq ayaq üstə durmuşam. Onu da dedim, göydə Allahın yerdə bir, iki, üç barmaqla sayılacaq qədər dostlarım var. Bir də ki, öz ailəm, öz həyat yoldaşım, mənim sözünüzə dayaq durublar ki, elədiyim heç bir səhv və nöqsana düz deyib, çərçivədən kənar səhvim olmayıb, amma müəyyən səhv addımlar atdığım vaxtlar olub, bəlli bir keçmişimiz var, heç kimdən heç nə gizlindir.